Selam dostlar, kanalımıza ve videomuza hoş geldiniz. Videoya kesmeden evvel kanalımıza abone olup videoları beğenmeyi unutmayın. Yeni görsünler getirdim. Biri o qara şəkilli erkek. Biri de o tarafta o ağ erkek. İndi 5 erkek 3 dişi oldu. Görsünləri artırıram. 1-2 düzüldü geçsem, ondan sonra balalarını alıp balalarını tutsam, bunları tutuşumu saxlayacağım. İndilik görsünlərin halı belədir. Yuvalar da o tarafta hələ hazırlamayacağım, hazırlayacağım. Setkaza dalacağım, ondan sonra hazırlamaya başlayacağım. Mənim ən köhnə görsünlərim 2 o, bir də deyib bu, 3 dənə bulan. Ən birinci görsün saxlayanda 2 bala məndə o çıxmışdı, qara dişi. O da dur. Tox da girdi ortalarına. Topuşdu orada. Bunları indi geçir. Ciddər tapsam. Hamısını üstə vuracağım. Onun əyağı tüklüdü o qara çəkildəyəkən. Hazırdan götürüm. Görsünlərimiz belə. Bunlar da üstləşmək istəyirlər, hələ bala almaq istəyirlər. Göğərçin damında son halı belə. Setka alıb eləyəcəm. Böyrərini çəkməyə. Qəfəs kimi eləməyə. Üstün şifir. 4-5 metr setka lazımdır. Onu alandan sonra yuvanı da qəşəcə açacağım. Göğərçinləri də bu yuvaya qoyacağım. Bunlar da belə, indi bunlar yavaş yavaş içəri salın, çöldə durmasınlar, içəri girsinlər.